əvvəl. Demək, bu günləri keçdiyimiz dərs Şeyx İbn Hüseymin Rahiməhullahın kitablarından və dərslərindən toplanmış faydalardır. Nə barədə? Niyyəti Allah üçün etmək. Bütün əməllərdə, hətta adətlərdə belə. Hətta adətlərdə belə niyyəti Allah üçün etmək. Kitabın adı belə adlanır. Niyyətü təqribi ilallahi tealə fil adəti vəl ibadə. Niyyətdə, adətlərdə və ibadətlərdə Allaha yaxınlaşmaq. Sonra kitabı cəm eləyən gətirir. İlk olaraq İbn Hüseymin Rahiməhullahın bu sözünü gətirir ki, ey qardaşım, ən birinci özümə, sonra isə sənə tövsiyə edirəm ki, həmişə salih əməllərə, salih niyyətlərlə həris ol. Salih əməllərə, salih niyyətlərlə həris ol. Salih əməllər önəmlidir. Mömin salih əməl etməlidir. Çünki Allah subhanahu wa ta'ala Quran-ı Kerimdə bu ki, əllədinə əmənu və əmilus salihəti. O kəslər ki, iman gətirib və salih işlər görərlər. Və təbii ki, salih əməllərin də qəbul olması üçün mütləqdir ki, xalis niyyət olsun, yəni Allah üçün. Və dil belə etdikdə, qiyamət günü öz qarşında Allah Taala tərəfindən onun dərgahında sənin üçün hazırlanmış bol-bol salih əməllərin fəziləti, əcri, mükafatını taparsan, görərsən. Və buyurur ki, neçə-neçə kiçik əməllər var ki, niyyətə görə böyüyür. Neçə-neçə kiçik əməllər var ki, niyyətə görə böyüyür. Və neçə-neçə böyük əməllər var ki, yəni zahirən əməl özü böyük əməldir, lakin niyyət ya riya ilə qatışdığına görə, ya hələ kökündən riya üzərində olduğuna görə nədir? Puç olub gedir və yaxud da savabı azalır. Və deyir ki, müvəffəq olan insan odur ki, bütün həyatın nə edirsə, hamısın Allah üçün etsin, hamısın ibadətlərə çevirsin. Yəni, etdiyi hərəkətlər hamısı ibadət olsun. Və deyir, beləcə, İnsan hətta yemək yeməklə belə, Allahın ona verdiyi nimətləri istifadə elədikdə belə, niyyəti Allah üçün olarsa ki, bədəni güclənsin, Allaha ibadət eləsin və yaxud da ki, Allah Taala quluna verdiyi niməti onun üzərində görməyi sevir bu yöndən, o nimətləri istifadə etdiyi zaman belə nədir ona? Savab yazılır. Çünki niyyəti İtayət üçün güclənməkdir. Və beləcə insan adətləri ibadətlərə çevirmiş olur. Çünki insan yatır ki, ertə yatır ki, tezdən qalxıb sübh namazını qılsın və yaxud da gecə ayılıb gecə namazı qılsın. Demək, onu ertədən yatmağı, o yatışı belə nədir, o ayana qədər onun üçün ibadət sayılır. Çünki insan özün qorumaq da, özün gözləmək də onun üçün zəruridir. Və insan acıdığı zaman, qorxarsa ki, məsələn, acından da nəsə olar, yeməyi, özün gücləndirməyi onun üçün ibadətə çevrilir. Madəm ki, insan yaşamaqda məqsədi Allaha ibadət etməkdir. Əgər birdən biri desə ki, məsələn, mən dözürəm acılığa, hətta mənə ölüm gəlsə belə bundan dolayı. Deyir ki, xeyr, bu haramdır. Haramdır. Niyə görə? Çünki sən həyatda qalıb Allaha ibadət eləməklə mükəlləfsən. Həyatda qalıb Allaha ibadət eləməklə mükəlləfsən. Həmçində nəfsinin sənin üzərində haqqı vardır. Belə olduqda artıq insanın nədir? Adətləri də ibadətə çevrilir. Həmçində insan geyimlərində məqsədi eyblərdən üstün örtmək, övrətin üstün örtmək və Allahın ona verdiyi neyməti üzərində təzahür etməkdirsə, insan hətta geyindiyi geyimlərdən belə neyinir? Savab qazanır. Səndəki kitabı 9-cu səhifəni verirəm. Və həmçin insan geyimində də neyir? Ondan istifadə edir ki, ya özün istinin hərarətindən qorusun, ya da ki, soyuğun
zərərlərindən qorusun. Belə ki Allah Subhanahu taala Nəhl surəsində buyurur ki: "Və cəalə lakum sarabilə təqikumul harra və sarabilə təqikukum bəsəkum." Və beləcə Allah taala sizlərə geyimi nəsib etmişdir ki, bununla özünüzü istidən və soyuqdan qoruyasınız. Kəzəlikə yutimmu ni'mətəhu aleykum lə'alləkum tuslimun. Beləcə Allah taala sizə olan nimətini sizin üçün tamamlayır ki, siz ona təslim olasınız. Demək, insan dünyavi mənfəətlərdən istifadə etməkdə məqsədi nə olmalıdır? Allaha təslim olmaq. Çünki bu dünyada insanın yaradılış qayəsi var. Allaha ibadət etmək. Qalan nə varsa, yemək, içmək, evlənmək, başqa insanın digər başqa ehtiyacları və ya da təbii ehtiyacları, hamısı nədir? İnsan ayaqda qalsın deyədir. Ayaqda qalmağı nə içindir? Qulluq vəzifəsini yerinə yetirməkdən dolayı. Və beləcə insan bu şəkildə, bu niyyətlə yaşayarsa, artıq adətləri də ibadətə çevrilmiş olur. Və şeyxdir ki, Allah'ın da olsun ki, biz beləcə çox şeyləri qaçırdırıq, deyir. Yəni, niyyət etməməklə bir neçə deyil, mübah işlər var ki, deyil, biz onlarda savabı qaçırdırıq, hansı ki onu ibadətə çevirmirik. O da nəydən dolayıdır? Niyyətdə qafil olmaqdan. Niyyətdə qafil olmaq. Ona görə insan görə hər bir işində niyyətdə olsun. Baxmayaraq ki, onlar dünyavi və yaxud da mübah işlərdir. Amma deyir, yox, niyyət edəriksə, niyyəti daima özümüzdə hazır edəriksə, o zaman bütün hərəkətlərimizə, hətta duruşumuza belə, dayanmaq belə niyyət nə olarsa, ona görə insan nə edir? Bol-bol savab qazanır. Sonra şeyx buyurur ki, şəri elmləri tələb eləmək fardur kifayədir. Fardur kifayə nədir? Əgər ümmətdən bir qisim insan o işlə məşğul olarsa, başqalarının üzərindən də onun günahı düşər. Yox, əgər heç kəs ümmətdən qalxıb o işi görməzsə, bütün ümmət ona görə və yaxud da o yerdə yaşayan insanlar o işlə məşğul olmadığına görə, o vacibatı yerinə getirmədiklərindən dolayı günah qazanırlar. Əgər insan hər hansı bir ibadəti etməyə başlayırsa, həmin ibadət barədə onun biliyi olması isə vacibdir. Ümumə şəriət elmlərini öyrənmək müstəhəbdir. Lakin etdiyin namaz barədə, namazın əhkamları da falan da bunları bilmək isə nə deyir? Artıq həmin kəsə vacibdir. Və deyir, bunun üzərində bina olaraq belə deyirik. Və deyir ki, əgər o yerdə ki, bir insan, bir vaxt bir neçə insan elmlə, şəriət elmləri ilə məşğuldurlar, bunu öyrənib və insanlara öyrədirlər, onlar artıq həmin o vacibəti yerinə yetirirlər. Və deyir ki, mütləqdə bu işdə insanın niyyəti olmalıdır ki, bu vacibəti yerinə yetirirəm, deyir, ona görə savab qazansın. Çünki vacibatları savabı müstəhəblərdən daha çoxdur. Ona görə necə qudsi hədisdə gəlir? Mə təqarrabə iləyyə əbdi bi şeyin əhəbbə iləyyə mimmə iftaraqduhu aleyhi. Qulumu mənə ən çox yaxınlaşdıran şey ona fərz etdiyim şeyləri etməsidir. Qulu mənə sevdirən ən çox şey ona fərz etdiyim, vacib etdiyim şeydir. Deyir ki, çox təsir olsun ki, hətta bəzi elmi tələbələri belə bu şeydən qafildirlər. İki görsən, adam elm öyrənir, elm tələb edir və yaxud da öyrəndiyi hər hansı bir şeyi təkrar edir, lakin niyyəti yoxdur. Aydın deyir, açdığın kitabı oturursan təkrarlamağa niyyətin olsun ki, mən bu vacibatı yerinə yetirdim. Və belə olanda savab qazanırsan. Və deyir, necə ki, biz deyir, indi deyir, hal-hazırda oturmuşuq, bu dərsdən məşğuluq, bu dərsi eləyirik. Burada deyir, bizə deyir, inşallah ki, savab yazılır. Alı getdi də qoy, bunların ikisinin arası zəhmət olmasın. Bunların ikisinin arasında. 11'i de verersin sonra.
Dedik, ona görə Allahdan istəyirik ki, Allah da Allah hər məclisimizdə bizlərə salih niyyət nəsib eləsin, təmiz qalis niyyət nəsib eləsin ki, əziyyətlərimiz savabsız qalmasın. Hətta oxuduğumuzda, təkrarladığımızda, hər bir işimizdə. Deyir ki, əgər sən elm tələb etdikdə niyyətli olarsansa, sənin etdiyin bütün hərəkətlərə görə belə sənə savab gəlir. Etdiyin yazmağın, dinləməyin, oxumağın, hətta səhifələri çevirməyin belə sənə neyinir? Savab gətirir. Məsələn, deyək ki, dərs hazırlayırsan, axşam dərsin var, tələbələrinə dərs keçirsin. Götürüb onu təkrarlayırsan, ibadət. Otursan tələbələrlə o dərsi onlara keçirsən, nədir? İbadətdir. Əzbərləyirsən, ibadətdir. O dərsə tərəf gedirsən, hazırlaşmağa gedirsən, gəlirsən, hamısı ibadətdir. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm səhih hədisdə buyurduğu kimi, Mən sələkə tariqan yəltəmisu fihi ilmən, səhhəlallahu ləhu bihi tariqan iləl cənnə. Kim ki, elm tələb etmək üçün bir yola çıxarsa, Allah da onun cənnətə gedən yolunu asanlaşdırar. Bir çox əfsuslar olsun ki, bu deyir, biz çox vaxtdır bundan qafil qalırıq. Götürürük kitabları, təkrarlayırıq, dərslər hazırlayırıq falan, lakin niyyəti unuduruq. Hansı ki, deyir, o iş özlüyündə ibadətdir. Niyyət olanda isə artıq o ibadətə çevirir. Onun üçün bir zəhmət olmaz. Və deyir ki, sizə deyir və özümə sizə çox mühüm olan bir məsələni xatırlatmaq istəyirəm. Hər birimiz dəst namaz alırıq, namaz qılmaqdan ötürü. Yəni, namaz qılmağa qalxanda nə edirik? Gedirik dəst namaz almağa. Lakin insan deyir, və bunun da deyir, bildiyi halda ki, bu dəst namaz namazın şərtlərindəndir. İnsan mütləq dəst namaz almalıdır. Lakin bundan da daha üstün olan nədir? İnsan burada niyyəti etdikdə, əməli etdikdə niyyəti hazır olsun onun qəlbində. Niyyətlə etsin ki, mən bunu Allah üçün edirəm ki, Allahın fərz olan o ibadətin yerinə yetirməkdən ötürü. Həmçinin də bu Allahın əmridir, mən ondan dolayı bunu edirəm. Yəni Allah təala əmr etdiyindən dolayı bunu edirəm. Çünki niyə görə Allah Subhanahu taala Qurani Kərimdə buyurur ki, Ya eyyuhallazina amanu iza qumtum ila ssalati faghsilu wujuhakum wa aydiyakum ila al-marafiq. Ey iman gətirənlər, namaza durduğunuz zaman üzünüzü və əllərinizi dirsəklərinizə qədər yuyun. Wamsahu bi ru'usikum wa arjulakum ila al-ka'bayn. Həmçinin başınıza məsh çəkin və ayaqlarınızı yuyun. Maidə surəsi 6-cı ayə. Demək, dəstəmaz Allah təala tərəfindən əmr olunmuş bir ibadətdir. Sən bunu etdikdə sadəcə namazın şərtidir kimi yox. Sən bunu Allahın əmrin yerinə yetirilmişsən kimi hazır niyyətlə etkinən ki, ona görə savabın hasil olsun və ibadət gerçəkləşsin bu etdiyin əməldə. Və həmçində niyyət etkinən ki, bu Allahın əmri olmağı ilə yanaşı Peyğəmbər sallallahu aleyhi ve sellemində sünnəsidir. Necə ki, Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, Mən yətəvaddau nəhvə vudu'i hədə thumma salla rəkətin İndi uzun hədisdə hədisin bir hissəsini gətirir. Deyir, kim ki, mənim dəstəmaz aldığım kimi dəstəmaz alarsa, sonra iki rükət namaz qılarsa, demək, mənim dəstəmaz aldığım kimi. Demək, dəstəmaz alan insan niyyətində də olmalıdır ki, mən bunu Peyğəmbər sallallahu aleyhi ve sellemin etdiyi kimi edirəm. Onun tətbiq etdiyi kimi edirəm. Belə olduğu halda artıq ixlas və mütabə İkisi də bir araya gəlir. İxlas və mütabə nədir? İbadətin şərtlərindəndir. İbadətin iki şərti var ki, biri niyyətdir, ikincisi isə mütabə, yəni tabiçilik. Peyğəmbər sallallahu aleyhi ve sellem tabi olmaq. Dəstəmaz alırsa, misal olaraq, niyyətin Allah üçün olmalıdır və əməl də Peyğəmbər sallallahu aleyhi ve sellemin etdiyi kimi. Belə olduqda artıq həmin o istədiyin əcr hasil olur. Çünki
Çünki dəstəmaz özü də günahlara, xatalara kəffarədir. İnsan əli ilə dəstəmaz aldıqda, dəstəmazı əlində çatdıqda, məsələn, əli ilə etdiyi günahlar gedir. Həmçinin dəstəmazın suları damcıladıqca, hər dəfə insanın saqqalından, üzündən, başından nədir? Onun etdiyi günahlar təmizlənir, tökülür, gedir. Və deyir ki, bu üç mənanı bir araya gətirmək çox əzəmətli bir şeydir. Birincisi nədir? Bu Allahın əmridir. İkincisi Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsidir. Üçüncüsü nədir? Həmin o əməl günahlara kəffarədir. Ona görə deyir, namaza qalxdığın zaman fikirləş ki, bu namaz Allahın əmridir. Çünki Allah Taala Bəqərə surəsi 43-cü ayədə buyurur ki, "Və aqimus salə" namaz qılın. Namaz qılın. Sonra deyir, İkinci o olsun səndə ki, qəlbində sən Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsini tətbiq eləyirsən. İkinci bu olsun. Çünki Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Sallu kəmə raaytumuni usalli." Məni necə namaz qılan görürsünüzsə, o şəkildə də namaz qılın. Sonra isə əcri. Əcri um Allahdan. Əcri um. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Lə əcrə mən lə yəhtəsib." İhtisab eləməyənin savabı yoxdur. Yəni, savabı Allahdan ummayanın savabı yoxdur. Bütün əməllərdə insan gələr neynəsin, savab umsun. Çünki etdiyi əməl Allah dərgahında ona savab gətirir. Həmçinin də namaz da başqa digər ibadətlər kimi günahlara kəffar edilir. Hədisdə gəlib ki, bir namaz özündən sonraki namaza qədər və yaxud özündən öncəki namazda olan günahlara kəffarədir. Şeyh deyir ki, Allah bizi silah eləsin, Allah kömək olsun. Deyir ki, nə qədər deyir bu fürsəti, deyir, biz əlimizdən qaçırdırıq. 15-i bir zəhmət olmasa. Çünki deyir, namaz belə olduğu təqdirdə namaz Allahın o istədiyi qayəni yerinə yetirir. Çünki namaz barədə Allah təala nə buyurur? İnne salate tenha anil fahşai vel munkar. Həqiqətən də namaz pis, çirkin işlərdən çəkindirir. Namaz belə olarsa, niyyətli, mütəbəənə, sünniyə tabi olmaqla, oradakı savab olmaqla, bəli, belə namaz qılan insan, bu niyyətlə namaz qılan insanın namazı onu çirkin və fuhuş işlərdən alıqoyur. Deyir ki, neçə-neçə namaz qılanlar var ki, namazı qılırlar, lakin bu keyfiyyəti itirmişdilər. Bu keyfiyyəti özlərində itirirlər. Və deyir ki, insan hər hansı bir işdə görəvlənir, deyək ki, müəyyən bir işdə görəvlənib. Orada deyir, işləyir, amma deyir, məqsədi nədir, niyyəti nədir? Sadəcə məvacib almaq. Sadəcə o işi yerinə yetirib məvacib almaq. Amma deyir, insan o işi ilə yanaşır. Niyyəti də olsa ki, bu işdən də insanlara fayda gəlir. Misalsın, deyək ki, bir insan yaşıllaşdırmada işləyir. Ağacları sulayır və yaxud da orada küçədə otları düzəldir, sulayır və s. O insanın niyyəti sadəcə məvacib almaqdırsa, məvacibini alır. Əgər onda niyyət eləyərsə ki, bu özü də savab əməldir, insanlar bundan faydalanır, hətta heyvanlar belə bundan faydalanır, hətta bizi əhatəmizdə olan o hava da bundan nədir, mümbütləşir və s. Belə olduğu halda insan məvaciblə yanaşır, baxmayaq ki, o şəkələ məvacib alır, həmçində savab qazanır. Görür, dinimiz nə qədər əzəmətli dindir. Və deyil, insan sadəcə məvacibi qəsd eləyərsə, bu onun üçün nədir? Adətdir. Yox, əgər niyyət deyirsə, həm adətdir, həmçində ibadətdir. İbadəti nədir, lakin yenə də məvacibini də alır. Gör, deyir, niyyət necə də deyir, adətləri ibadətlərə çevirir. Və deyir ki, bəzən ola bilər ki, insan deyir, ibadətin adətə çevirə bilər. Nəinki adətin ibadətə? İbadətin adətə çevirə bilər. Nə ilə?
niyyətdən qafil olmalıdır. Adam namaz qıldı, olsa bunu qılmalıyam da qalxım qılıb, yəni ki, qalmasın. Amma biri var ki, Allah üçün qalxır, savabın Allahdan, amma günahların kəffali olmasın, duyur. Həmçinin də deyir ki, bu Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsidir, onun həyat tərzidir və s. Bu olmayanda artıq elə durub qılıb, yox deyil, adamlar namaza elə kökündən başlayanda elə başlayır ki, mən atam da namaz qılandır, mən də qılım. Və yaxud da görsünlər ki, mən də namaz qılım və s. Ya ümumiyyətlə, riya qoşub təmiz zay eləyər və yaxud da ki, savabsız qalar. Deyək ki, namaz qılarsan, vərdiş eləyir. Hər namazda gedib dəstəmaz almaq, gedir alır. Amma adam var ki, Allahın əmrini intisal eləmək üçün, yerini yetirmək üçün gedir dəstəmaz alır. Bu halda nədir? Yəni, ibadətin ibadət formasında da qoruyub saxlamış olur. Belə etmədikcə çoxlu xeyirləri əldən qaçırmış olur. Əhlül yaqzati adətuhum ibadət. Oyaq insanlar, qəlbi oyaq insan, ağıllı, müdrik insanlar adətləri ibadətlərə çevirir. Və əhlül qafləti ibadətuhum adət. Qəflət əhlinin isə ibadətləri adət. Ağıl insanlar adətləri ibadətlərə çevirir. Qafil insanlar isə ibadətləri adətlərə çevirirlər. Bu da deyir, yalnız və yalnız nə ilə olur? Niyyətlə, 17 göz zəhmət olmasa. Bir bərəqdən bir yoxdur. Niyyət bütün ibadətlərin qəbul olması üçün şərtdir. Biz az öncə demişdik. Çünki Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, İnnəməl əməlu bin niyyət. Həqiqətən də əməllər niyyətlərə görə deyil. Və innəmə li kulli mri'in mənəvə. Hər bir kəsin də niyyət etdiyi vardır. Yəni, hər bir kəsə də qalan ona niyyətidir. Və şeyx buyurur ki, niyyət iki qismə bölünür. Niyyət iki qismə bölünür. Birincisi odur ki, niyyətül əməl. Əməlin niyyəti. Bu barədə fəqihlərin çox geniş danışıqları vardır. Çünki deyir, bu deyir, əməlin səhih olması üçün şərtdir. Çünki bu, əməlin səhih olması üçün şərtdir. Bu barədə kifayət qədər alimlərin, fəqihlərin danışıqları, əsərləri vardır. İkincisi odur ki, niyyətul məmulu bihi. Əməl olunan üçün edilən niyyət. Bu barədə isə deyir, tövhid əhlinin çoxlu danışıqları, əsərləri, kitabları var. Yəni, birincisi fikrə aid olan şeydir. İkincisi isə nədir? Tövhidə aid olan şeydir. Çünki bu, birbaşa ixlasla əlaqələnir. Demək, mən bunu müxtəsər olaraq başqa sözdən izah edeyim. Demək, birinci odur ki, insan gəlir, namazı qılır, başqasına göstərik üçün qılmır. Aydın da, əməl üçün niyyəti yoxdur sadəcə. Gəlir, qılır, ona bir savab qazanmır. Bir də var ki, insan gəlir, qılır, niyyətlidir, amma niyyətində göstərişdir. Bu artıq nədir? Etdiyi əməli göstərmək üçün. Bu artıq tohid babındadır, tohid qismindədir. Əqidə alimləri, əqidə kitablarında bu arada çox yazılır. Birinci məsələ isə fikrə aid məsələdir. Fikr kitablarında fəqihlər bu barədə çoxlu danışıqlar yazıblar. Deyir ki, insan məsələn qüsl eləmək üçün, qüsl eləmək istəyir. Bu vaxt deyir, qüsl almaq üçün niyyət edir. Bu deyir, əməlin niyyətidir. Bu, əməlin niyyətidir. Lakin deyir, qüsl almaqda Allaha yaxınlaşmaq üçün Allahın itaətidir deyə bunu edirsə, bu artıq niyyətül məmulu ləhudur. Bu deyir, onun üçün ki, əməl olunur, bu olunan əməl üçün, yəni olunan bir niyyətdir. Yəni, bununla insan Allah Taalanın üzün qəst edir. Allah Taalanın rizasına həmin o əməli etmiş olur. Və deyir ki, bu dil ikincisidir ki, deyir, bunun barədədir, insanların çoxları qafildirlər. Buna da nə deyirlər? Niyyətü təqarrub, yaxınlaşdırmaq niyyəti. Deyir ki, adətən biz ibadətləri
Yəni ki, bu ibadətləri özümüzə vacib bilərək edirik və əməlin keçədi olması üçün edirik. Bu deyil, kifayət deyil, bu naqisdir. Belə əməllə ibadətləri eləmək naqisdir, doğru deyildir. Ona görə Allah Taala əməli zikr edərkən Quran-ı Kərimdə Ra'd surəsi 22-ci ayədə belə buyurur. İbtiğa vəcihi rabbihim. Onlar bunu Rəblərinin üzü xatirinə edərlər. Yəni həm vacibdir, həmçinin Allahın rızasını qəsd edirsən onu. Leyl surəsinin 20-ci ayəsində isə Allah Taala buyurur ki: İlla ibtiğa vəcihi rabbihil a'la. Bunu deyir, yalnız və yalnız uca Rəbbinin rızası üçün edir. Ra'd surəsi 22-ci ayədə isə uca Allah Taala buyurur ki: "Vəlləzîne sabaru ibtiğâ vecihi rabbihim." Onlar yalnız və yalnız Rəbblərinin rızası üçün səbr edənlərdir. Həşr surəsi 8-də isə uca Allah Taala buyurur ki: "Yabtagûne fadlan minallâhi və ridvâne." Onlar Rəbblərinin fəzilətin və rızasın umaraq əməl edirlər. Rəbblərinin rızasın və fəzilətin umaraq 19 zəhmət olmasın. Hər bir əməl edənin niyyəti vardır. Lakin niyyətlər biri digərindən fərqlənir. Hətta bəzən aralarında böyük bir fərq ola bilər. Və aralarında uzaq bir fərq, məsafə ola bilər, böyük bir fərq ola bilər bu iki əməl edənin əməlləri arasında. Hətta bir göylə yerin arası qədər fərqlənə bilər. İnsanlardan bəziləri var ki, ən uca dərəcəyə layiq şəkildə niyyət edib. Bəziləri də var ki, niyyəti onun əməlin heç bir şey edir, heç bir şey edir, yəni tam dəyərsiz bir hala gətirir. Ona görə deyirsən, iki kişi görərsən ki, ikisi də eyni əməli edib, yəni baxır, əməl olaraq onlar, yəni ikisi də eyni əməl, ikisi də deyək ki, durub yanaşı namaz qılırlar. Eyni vaxtda başlayıb və eyni vaxtda isə bitirirlər. Namaz əsnasında, hərəkətlərində, duruşlarında, sözlərində, feillərində və s. Lakin deyir, onların qəlbindəki o niyyətdən dolayı onların dərəcələri yerlə göy qədər arasında bir-birindən fərqlidir. Bu da deyil, onların niyyətlərinin fərqliliyinə görədir. Ona görə, baxmayaraq ki, hər kəsin əməli var, əməllər fərqlidir. Ona görə əməl edən insan diqqət edib, gözəl bir şəkildə əməl etməlidir ki, savabı da tam kamil şəkildə yerində olsun. İnsanın namazda huşu ilə namaz qılmasının ən böyük səbəbi, ən böyük amili odur ki, insan niyyətli olsun ki, o hiss eləsin. Yəni, içində duyğular olsun, hisslər olsun ki, o insan Allah Taala'nın qarşısında dayan. İnsan əgər bu cürlə hisslə, duyğu ilə Allah Taala'nın hüzuruna gələrsə, onun qarşısında namaza durarsa, bu halda huşusu əldə olmağa asan olur. Çünki bu günləri çoxlarımızın şikayət elədiyimiz şeydir ki, niyə görə biz namazımızda huşulu ola bilmirik? Niyə görə namazda huşu olmur, namaz açan başlayırıq, bitirdik, bilmirik, xəbərimiz olmur, hiss eləmirik. Səbəb də niyyətin lazımınca yerində olmamasıdır. Yəni, insan Allahın qarşısında duranda, kimin qarşısında durmağına varmadan gəlir namaza durur. Sanki bir adət kimi. 21. Sən məsələn Allah Əkbər deyərkən fikirləş ki, nə söz deyirsən? Allah ən böyükdür. Allah Taala hər şeydən böyükdür. Allah Taala zatı ilə, adları ilə, sifətləri ilə və bütün bu kəlmənin əhatə elədiyi şeylərlə Allah hər şeydən böyükdür. Belə olduğu halda insan Allahı gerçəyi ilə təqdir etmiş olur. Allah Taala Zümer surəsi 67-ci ayətdə buyurur ki: "Və mə qədərullah haqqə qədri."
Onlar Allah'ı gerçeğiyle təqdir etmədilər. Vəl ardu cəmiən qabdatuhu yevməl qiyamə. Qiyamət günü yerlər hamısı onun ocunun içində olacaqdır. Vəssəməvatu matviyyatu biyəminihi. Səmalar isə bürdələnmiş şəkildə onun sağında olacaqdır. Sübhanə. Həqiqətən də o haç və müqəddəsdir. Başqa bir ayətdə Əl-Ənbiya surəsi 104-cü ayətdə Uca Allah Taala buyurur ki: "Yevme natvis semaa'a katayis sicilli lil kutub." Biz qiyamət günü səmaları bir kitab kimi bürdələyib saxlayacağıq. Sanki bir kitab kimi, kitabın vərəqləri kimi, səhifələri kimi bürdələyib saxlayacağıq. "Kəmə bədənə əvvəl xalqin nu'iduhu." Necə ki biz məxluqatı öncədən yaratdıq, başlamışdıq, eləcə də qaytaracağıq. Va'dən aleynə, bu bizim üzərimizə olan bir vəddir. İnnə künnə fəilin, sözsüz ki biz bunu edəcəyik. Və deyil, bu ayətləri insan idrak etməklə bilir ki, Allah Taala hər şeydən böyükdür. Onun əzəməti hər bir şeyi əhatə etmişdir. Həmçin Allah Taala Cəsiyə surəsinin 37-ci ayəsində buyurur ki: "Vəlehul kibriyau fis-semavati vəl-ard və huval-azizul hakim." Səmaların və yerin böyüklüyü hamısı Allah'a aiddir. Hamısı Allah'a aiddir. Həqiqətən də Allah güc sahibidir, əzizdir. Yəni ona qalib gələn heç bir güc və qüvvət yoxdur. Həkimdir, hikmət sahibidir. Yaratdıqlarında, idarə etdiyində, təqdir etdiyi qəzasında, qədərində nədir? Hikmət sahibidir. Bunun hamısında yalnız Allahın özü biləcək qədər dərəcədə hikmətlər, sonsuz hikmətlər vardır. Nədir? Bunlar hamısı Allahın kibriyəsinə aiddir. Bilirsiniz, təkəbbür Allah Taala haqqında ona yaraşan gözəl bir sifətdir. Kibriyə sifəti. Çünki Allah Taaladır yaradan və bu sifəti də haqq eləyən yeganə Allah Taaladır. Allahdan başqa kimə təkəbbür nisbət olunursa, bu nədir? Bəyənilmir, bir məzəmmətdir. Çünki məxluq olduğuna görə. Xaliqin isə ən uca, ən ali sifətlərindən biridir. Bu da gördüyünüz kimi Quran-ı Kərimlə və Peyğəmbər sallallahu əleyhi və səlləmin səhih hədisləri ilə sabitdir. Və həmçinin təsəvvür elə ki, namazdasan Allah Taala səni çağırır. Səninlə söhbət edir. Səni eşidir. 7 qat səmanın üzərindən sənin dediklərini eşidir və sənə cavab verir. Sən deyirsən ki, Elhamdülillahi Rabbil Aləmin. Allah Taala buyurur ki, qulub mənə həmd etdi. Dediyin zaman ki, Ər-Rəhmənir Rəhim. Allah Taala buyurur ki, Əsnə əleyyə əbdi. Qulub məni təriflədi. Deyəndə ki, Məliki Yevmiddin. Allah Taala buyurur ki, Məccədəni əbdi. Rəbbim məni şənimi uca tutdu. Və Allah Taala şənin uca tutmaq, onu əzəmətləndirmək Fatihə surəsində apaçıq şəkildə ayətlərdə keçir. Və həm Fatihə də elə bir surədir ki, onu oxumadıqca namaz keçərli sayılmır. Lakin deyir, çox əfsuslar olsun ki, biz Fatihə surəsini oxuyuruq, lakin bu mənalara fikir vermirik. İnsan bilməlidir ki, namazda kimlə danışır? Allahla danışır, Allahla söhbət edir. O deyir, Allah da onun dediklərinə cavab verir. Və belə olduğu təqdirdə insan qıldığı namazın ləzzətini tapır. Belə olduğu da insan qıldığı namazın ləzzətini tapır. Hansı ki, bizim axtardığımız quşu var, o artıq hasil olur. İnsanın qəlbi nurlaşır. Və artıq insan o namazdan çıxanda girdiyi kimi olmur. O namazdan çıxanda girdiyi kimi olmur. Artıq daha nurlu, daha işıqlı, əzəmətli bir gərlə çıxır. Məndə bu təklər yoxdur, səndə də cüddər yoxdur. Hə? Və əsas mühüm olan odur ki, bir qəlbimizdə
o dediklerimizi idrak edelim. Çünkü Allah Subhanahu Teala biz deyəndə ki Subhana Rabbiyal A'la, bunu hansı deyirik? Səcdədə. Yəni insan səcdəyə gedir, onun bədənində olan ən əzəmətli nöqtəni Allah üçün yerə qoyur və Allahı əzəmətləşdirir və ucaldır. Deyir ki Subhana Rabbiyal A'la, özün alçaldır, Allah isə ucaldır. Deyir, Subhana Rabbiyal A'la. Ey Rabbim, sən ucasan, pak və müqəddəssən. Allah Teala öz zatında ucadır, böyüktür, sifətlərində alidir və hər bir şeydən ucadır, hər bir şeyin fövqündədir. Və beləcə Allah Teala özün Quran-ı Kerimdə bir çox yerdə ələ sifəti ilə vəsf edir. Bəzi yerlərdə isə bil Ali, Ali uca deməkdir, ələ isə ən uca deməkdir. Bunların hər ikisi Allah Teala barəsində sabitdir. Necə ki Allah Teala özünü vəsf edir böyük olaraq və həmçinin də ən böyük olaraq, alim olaraq və ən, yəni elmli olaraq və ən elmli olaraq. Aydındır? Buna siğatul təftil deyilir. Siğatul təftil. Kəbir, əkbər. Tavid, atval. Cəmil, əcməl. Aydındır? Bu şəkildə yəni ən çoxu, ən böyüyü, ən gözəli və s. bu kimi mənalar gəlir. Allahın adlarına gəldikdə isə bizim alim, ələ. Alim, ələm. Kəbir, əkbar. Həmçinin. Ali, ələ. Bu da Allah Tavanın ən böyüklüyün, ən geniş elm sahibi olmasının bir nəyidir? Təzahürüdür ki, Quran-ı Kerim biz onu oxuduqda görürük, eşidirik. Həmçinin namazın ərkanlarından da biri ruku etməkdir. Bu da insan əyilməsinə deyilir. Ruku etmək. Namazdan ki, əllərimizi dizimizə qoyub əyilirik. Allahı təzim edirik. Orada nə deyirik? Subhana Rabbiyal Azim. Allahı təzim edirik. Və beləcə insan bilməli ki, Allahın qarşısında dayanır, əyilir və Allahı təzim edir. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki: "Amma ruku'u fa'azzimu fihi Rabb azza ve cel." İlk rükuda isə Allahı təzim edin. Ona görə rükuda nə deyilir? Subhana rabbiyal azim. Çünki ruku insana aid olan bir feildir. Həmin o feili ilə Allahın əzəmətliyinə işarə edir. Onun qarşısında əyilməli və həmçində o sözü deməklə Subhana rabbiyal azim. Və beləcə iki təzim bir araya gəlir. Həm qəlblə, həm bədənlə, həmçinindəki sözlə. Çünki insan Allahdan başqası isə ruki etmir. Təbii ki, ləyaqətli insanlar. Allahdan başqasının qarşısında əyilmir, yalnız Allah üçün əyilir. Və o sözü də deməklə, burada bir daha dili ilə iqrar edir ki, Ey Rəbbim, sən əzəmətlisən, pak və müqəddəssən. Ona görə rükudə üç təzim var. Birincisi insan dili ilə etməsi, bir Subhana Rabbiyə razim. İkincisi bədəni ilə etməsi, əyilməsi. Üçüncüsü isə qəlbinlə bunu dərk eləməsi, düşünməsi. Çünki sən Allah üçün ruki etdin. Allah üçün bu söz, Allahın şəninə təriflər dedin və bunu qəlbinlə də iqrar etdin. 25. Ona görə insan namaz qılanda deyəndə ki, Subhana Rabbiyal Azim, Allahın əmrin xatırlatmalıdır ki, xatırlamalıdır ki, Allah Teala Vaqiə surəsi 47-ci ayədə buyurur ki, Fəsəbbih bismi Rabbikəl Azim, əzəmətli olan Rəbbinin adın ucadır. Həmçinin Rasul sallallahu aleyhi ve sellem sözün yadına salmalıdır ki, İcəluhə fi ruku'ikum, bunu rükularınızda deyin. Və beləcə insan həm ixlası əldə etmiş olur,
bu şəkildə həmçinin də Peyğəmbər sallallahu aleyhi ve sellemə tabi olmalı. Qunutda Əl-Müzud da deyir ki, Allahım məhdinə fi mən hədeyt. Allahım bizləri də hidayət verdiklərinin sıralarına qat. Bizləri də onlarla bərabər hidayət et. Və biz burada artıq Allahdan iki hidayət istəmiş oluruq. Elm hidayəti və əməl hidayəti. Elm hidayəti və əməl hidayəti. Necə ki, Fatihə surəsində deyir ki, Ehdinə sırat əl-müstəqim. Allahım bizləri doğru yola yönəlt. Elm hidayəti ilə əməl hidayəti burada hər ikisi bir araya gəlir. Ona görə gələk insan bunları etdikcə, bu sözləri dedikcə düşünsün. Fi mən hədəytə dedikdə ki, Allahın bizləri hidayət verdiyin kəslərin yoluna yönəl. Bu deyir, təvəssüldür. Təvəssüldür ki, Allahın hidayət verdiyi qulların yanında olmaq üçün Allaha dua edirsən. Ki Allah Teala onlara hidayət verdiyi kimi bizlərə də hidayət versin. Çünki hidayət Allah Teala'nın rəhmətinin təzahürüdür. Hidayət Allah'ın qullarına hidayət verməsi onun qullarına olan rəhmətinin bir təzahürüdür. Yəni bu şəkildə demək ki, yəni ey Rəbbim, bu rəhmət səndə var, artıq bu bizdən qabaq başqalarına yetişmişdir. Bunu bizlərə də göndər. Və həmçinin qunutda deyəndə ki, وَعَافِنا فِي مَنْ عَافَيْتْ Və afiyyət verdiklərinlə bizlərə də afiyyət ver. Yəni, bizləri qəlb xəstəliklərindən, bədən xəstəliklərindən afiyyət ver. Afiyyət çox önəmli məsələdir yeri gəlmişkən. Peyğəmbər s.ə.v. çoxlu afiyyət diləyirdi Allahdan. Dualarının birində də deyər ki, Allahumma inni əsəlükəl müafətə fi dünya vəl əxirə. Allahım səndən dünya və axirətim üçün afiyyət diləyirəm. Ələ xüsusda bu günlər xəstəliklərin çox yayıldığı var. Bədənimizin ehtiyacı var afiyyətə və şübhələrin də çox yayıldığı var. Qəlbimizin ehtiyacı var ki, Allah təala bizlərə afiyyət versin. Və beləcə sənin bədəninin afiyyətə ehtiyacı olduğu kimi qəlbinin də qəlb xəstəliklərindən Allahın afiyyətinə ehtiyacı vardır və bu daha böyükdür. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem qunut duasında da bəzən belə deyərdi. Allahümmə lə təcəl musibətənə fi dininə. Allahım bizim müsibətimizi dinimizdə etmə. Yəni dinimizdə bizim müsibətə salma. O din müsibəti nədir? İnsan dindən çıxması və yaxud da şirkə, küfrə, bidətə düşməsi, şübhələrə düşməsi. Qəlb xəstəlikləri iki qismə bölünür. Biri şübhələrlə, biri isə şəhvətlərlə. Biri şübhələrlə olur, biri isə şəhvətlərlə olur. Şəhvətlərlə gələn havadan gəlir, yəni insanın istəyindən gəlir. Şübhələrlə gələn isə cahillikdən gəlir. Biri nəfsdən, biri isə nəydən? Cahillikdən gəlir. Bunun qarşısını almaq üçün bilinsin, insan gərək haqqı bilsin. Haqqı bilsin. Görürsən ki, insan haqqı bilir, lakin onu istəmir. Beləcə nədir? Düşür nə xəstəliyinə? Şəhvətlər xəstəliyinə. Çünki onun havası, nəfsi onu istəyir. İkincisi isə şübhələr xəstəliyidir ki, hansı ki, o cahillikdən dolayı gəlir, insan batil eləyir və onu haqq görür. Bu da cahilliyi iki qismə bölünür. Var adil, sadə cahilliyi, var mürəkkəb cahilliyi. Sadə cahil olub ki, insan bilmir bir şey. Mürəkkəb cahilliyi olub ki, bilir səhvi və onu düz zənn eləyir.
Deyək ki, cahil insan bilmir, qatıq ağdır, yoxsa qaradır. Mürəkkəb cahili isə deyir ki, qatıq qaradır. Onu başa salmaq ona görə daha da çətin olur. Ona görə Allahdan dünya və axirət üçün afiyet diləmək lazımdır ki, həm şübhələr xəstəliyinə düşməyək, həmçində şəhvətlər. İnşallah bununla bu günləri kifayətlənək. Qalan dərsi növbəti dərslərimizi davam edərik. Allah subhanahu taala bizləri eşidir, faydalanan və dinləyib ən doğrusuna tabi olan qullarından etsin və bizi hər türlü xəstəliklərdən, şübhələrdən afiyet versin. وآخر دعوانا أن الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه أجمعين.